Ağsaqqal, yaddaşın necədir? Nə deyirsən? Ay sağ ol, başa düşdüm. Bir dənə belə bir oyun oynamaq istəyirəm. Bəli, maraqlı oyundur. Mən də istəyirəm oyunu. Hə, bayaqları aşağıda özümüz oynamışıq. İstədik ki, bu günləri bir dənə qonaqla da eləyək bunu. Deməli, dostlar, nədir? Meyvə adları deyəcəyik. Misal üçün, indi ağsaqqaldan başlayırıq ki, indi yaddaşı biraz zəifdir, birinci o başlasın. Meyvə adı deyir. Sonra Habil onun dediyi meyvənin adını təkrar eləyir, əlavə bir dənə də meyvə adı deyir. Sonra mən ikisini də təkrar edirəm, əlavə bir dənə də ad deyirəm. Mən üçünü də təkrar eləyirəm, əlavə ad deyirəm. Sonra o təzədən dördünü təkrar eləyir. Hamısı yadda qalmalıdır, uduzan çıxır. Hə, uduzan çıxır. Buyur ağsaqqal. Buyur. Şaftalı. Şaftalı İncil. Mikrofon. Şaftalı, incil, Şaftalı İncil. şaftalı, incil, xiyar. Meyvədir də. Şaftalı, incil, xiyar.